Thank you.
Bir daha idmançılarımıza bu bakımlı ve maraqlı çıxışlarına görə təşəkkür edək. Və yarışda onlara yalnız və yalnız qələbə arzu edirik. Thank you, dear athletes, for such a spectacular show, and have a best of luck and success during the official exercises on this floor. Bu rəngarəng çıxışlarla bədii gimnastik üzrə 30-cu Avropa Çempionatının təntənəli açılış mərasimini sona çatdırırıq və biz bir neçə dəqiqədən sonra gimnastların rəsmi çıxışları ilə yarışları davam etdirəcəyik. Following these fabulous performances, we are concluding the official opening ceremony of the 30th Rhythmic Gymnastics European Championship. In a few minutes, we will continue the contest with the official performances of the gymnasts on the floor.